Sadəcə baxırsan, bir dənə bir dənə uşaq dalaşdı. Yazıq uşaq yumruq ata bilmədi. Потому что rəqibi ondan elə bir atasıyla dalaşdı. Üzr istəyirəm, podcast Pis deyənə mənə, danışır. pis mənada demirəm. Ne yəni ki, elə bir sadəcə, elə bir ki, bu uşağı da Ata bala. atasıyla dalaş. Qaqaş ondan 10 dəfə yekə idi. Deyirsən ki, sən niyə bununla dalaşdın? Uduzmaqdan söhbət getmir. Biz də uduzmuşuq. Bir də uduzmuş. Prosta yəni azıcıq özünə yazığın gəlsin də. То есть sən niyə çıxasan ki, bax səni döysünlər də, например də. Mən məktəbdə dalaşırdım, mənə bir dənə qaqaş döyürdü məktəbdə. Mən bir həftə axşam yata bilmirdim ki, ay da mənə məktəbdə bir dənə qaqaş döydü, nə bilim heç kim görmədi, nə bilim, bir iki dənə ancaq sinif yoldaşımız döydü, например, gördü. Amma sizi bütün dünyaya döyürlər. Siz oturursunuz deyirsiniz ki, "Hə, heç nə olmaz da. Heç nə olmaz da, problem deyil. Prosta kim olsa çəkini öyrən. Bil ki, sən например 57 kiloda dalaşsan, ki, gedib 70 kiloda dalaşma da. Yəni ki, o sadəcə o da problem, o da Çox olub deyil. belə döyüş. ChatGPT, Google yazırsan orada bütün məlumatlar çıxır yəni ki. Зачем это делать? Mənə o çatmır, например, nə bilim.